Azərbaycanda səfərdə olan Monakonun knyazı 2. Albert Dövlət Bayrağı Meydanı və bu ərazidə yerləşən Billur Sarayla tanış olub. Kristal Hall'a gələn qonağa burada yaradılan şəraitlə bağlı məlumat verildi. Bildirildi ki, bir çox iri miqyaslı beynəlxalq və yerli tədbirlərin keçirilməsi üçün burada lazım infrastruktur yaradılıb. Monakonun knyazı 2. Albert'a 2015-ci il Avropa oyunları haqqında da məlumat verildi. Stentlərlə tanış olan qonağın diqqətinə çatdırıldı ki, 2015-ci il Avropa oyunları ilə bağlı Azərbaycan hökuməti Bakıda geniş hazırlıq işləri aparır. Digər infrastruktur layihələr həyata keçirilir. 4 ildə bir dəfə keçiriləcək Avropa oyunlarında idmanın 18 növündə Avropanın 49 Olimpiya ölkəsini təmsil edən 5400-dən çox idmançı çıxış edəcək. Sonra qonaq Prezident İlham Əliyevin təşəbbüsü ilə meydanda 8 güşəli ulduz formasında yaradılan Dövlət Bayrağı Muzeyi ilə də tanış oldu. Vurğulandı ki, muzeydə müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olan dövlətlərin, xanlıqların, o cümlədən İrəvan xanlığının bərpa olunmuş bayraqları, gerblər, Azərbaycan Respublikasının müxtəlif illərdə qəbul olunmuş konstitusiyaları, poçt markaları, pul nişanlarının nümunələri, orden və medalları yer alıb. Burada həmçinin ümummilli lider Heydər Əliyevin rəhbərliyi ilə müstəqil Azərbaycan dövlətinin yaranması, formalaşması və inkişafını, Prezident İlham Əliyevin ölkəmizin tərəqqisi ilə bağlı fəaliyyətini əks etdirən çoxsaylı fotolar və sənədlər də nümayiş etdirilir. Guinness Dünya Rekordları Təşkilatının Azərbaycanın dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edən sertifikatı, müxtəlif kitablar, fotoşəkillər də nümayiş olunur. Muzeydə multimedia qurğusu da var. Knyaz 2. Albert Muzeyin Fəxri Qonaqlar kitabına ürək sözlərini yazdı. Qonağa xatirə hədiyyəsi təqdim olundu. Xəyalə Məmmədova, Fərəc Babayı, xəbərlər. Malakoku niyazı 2.